Mən sizlərə bir mənzil təqdim edirəm. Mənzil Sumqayıt şəhəri 10-cu mikrorayonda yerləşən Abşeron City yaşayış kompleksində yerləşir. Dəyərli izləyicilər, bura mənzilin hol hissəsidir. Mənzil haqqında qısa bir məlumat verəcəm sizlər üçün. Mənzil 101 kvadrat 3 qanuni otaqdan ibarətdir. Gördüyünüz kimi təmiri zövqlə təmir olunmuşdur. Ev ümumilikdə isti poldan ibarətdir. Göstərdiyim yer evin qonaq otaq hissəsidir. Mətbəx hissəsi. Nəzərinizə çatdırım ki, mənzil panorama dəniz mənzərəlidir. Bura mənzilin birinci yataq otağı hissəsi. Geniş bir hol və ikinci yataq otağı hissəsi. Sanuzel hamamı da göstərəcəm. Sonda isə mənzərəni sizlərə göstərəcəm, dəyərli izləyicilər. Mənzilin iki eyvanı var və gördüyünüz kimi gözəl bir panorama dəniz mənzərəsi.